Sabahın sevdirmekte şakirdiler, namçetler. Bugünler uşaklarımız daha çok çetimi çektiği bir testle sizi tanışacağım ve onu hedefinden çalışacağım. Ve belədir, test nümunası. Fərqləndirilmiş sözler hakkında hansı fikirlər doğrudur? Birinci cümle belədir. Bu geç sağlam yaradır. Söhbət yaradır, söhbətdən gedir, yaraq olan sözünə gedir. İkinci cümlemizdə məktub məni çox incidən yaradır. Burada isə yara, yəni sevgili yara mənasında nəzərdə tutulubdur. Üçüncü cümlədə isə xalqımız möcüzələr yaradır. Burada isə yaratmaq sözünə söhbət gedir. Və biz əgər birinci cümləyə nəzər salsaq, belədir cümlə. Bu gec sağalan yaradır. Demək ki, belə olacaq. Ya da bura yaradır. Demək ki, olur. Birinci cümlədəki yaradır sözün təhlili bu şəkildə olacaq. Yar, yara, yaradır. Yar olur. Yar fiilindən yara ismi yaranır və bu adlı xaldadır. Tır isə üçüncü şəxsin təkinin şəxs olmalıdır. Yəni bu birinci söz düzəltmə isimdir. Düzəltmə isim. Baxaq ikinci cümləyə. Məktub məni çox incidən yaradır. Yəni yaradır sevgilimədir mənasında yazılıdır burada. Onu gedib belə olacaq. Yazaq bu yaradır. Yaradır. Demək burada sözün kökü yar ismidir. A, ə, yörgü kaldı olan isimdir. Dır isə yenə də şəxs olmalıdır. Və belə nəticə çıxdı ki, ikinci cümlədə, yəni məktub məni çox incidən yaradır cümləsində yaradır sözü yörgü kaldı sadə isimdir. Yenə də birinci söz kimi üçüncü şəxsin təkinin şəxs olmalıdır qəbul etmişdir. Bu isə olacaq sadə isim yörgü kaldı. Yönlük kaldı. Alırıq növbəti cümləmizə. Xalqımız möcüzələr yaradır. Gəlib bax, olan yaradır. Bu nə isə? Bu yaradırda isə belə bir şey olur. Yaramaq deyili. Yaramaq. Burada tır leksik şəkilsidir. Sadəcə sahib gəldiyinə görə tır deyə keçmişdir. Yara, yara. Yaradır isə indiki zaman məzmunlu düzəltmə fikrini bölüşmək lazımdır. Aynı olur. Olacaq. Deməli, feildən cəlmiş feil, feildən düzələn feil, feil, yəni düzəltmə feil gözləyir. Aydın olacaqlar. Deməli, üçüncü cümlədəki yaradır sözündə isə artıq üçüncü şəxsin şəxs olmağı yoxdur. Yaramaq, yaratmaq, tıl dərəzəməsi baş vermişdir. Il isə indiki zamandadır. Deməli, bu testin açılması və yaxud da şəhəri bu şəkildə olmalı idi.